Sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Mən El Gücü Beynəlxalq Humanitar Asosiasiya İctimai Birliyinin rəhbəri Sara Məmmədova. Ekrem müəllim bizdə həm beynəlxalq dərəcəli təlimçidir, Amerika Mərkəzi Beynəlxalq Dərəcəli Təlimçisi və El Gücü Beynəlxalq Təşkilatı Humanitar Asosiasiyanın Beynəlxalq Əlaqələr Şöbəsinin lideri Şahin müəllim operatörümüzdür. Mən bir balaca təşkilat haqqında məlumat vermək istəyirəm. El Gücü Beynəlxalq Humanitar Asosiasiya 2003-cü ildə dövlət qeydiyyatından keçib. Yolumuz Haqq yolu Heydər Əliyev yoludur adı şüar altında fəaliyyətə başlayıb. Və fəaliyyətə başladığımız gündən təşkilatımıza, xalqımıza, dövlətimizə, dövlətçiliyimizə xidmət olan insanlar, vətənpərvər insanlar, xeyirxah insanlar toplaşır və milli mənəvi dəyərlərimizin qorunub saxlanması, xeyirxahlıq və dövlət əhəmiyyətli biz çox tədbirlərimiz həyata keçirilir. Dövlətçiliyimizə xidmət eləmişik və dövlət əhəmiyyətli tədbirlərin hər birində yaxından iştirakımız olur. Xüsusilə də ölkəmizin sosial ictimai həyatında baş verən hadisələrə qeyd qalmayaraq ölkə rəhbərinin bütün yaxşı işlərimizin hamısı şəhid ailələrinə, qazilərimizə yönəldilsin dediyi altında. Rayonlarda olmuşuq, şəhid ailələri ilə görüşmüşük, qazilərimizlə görüşmüşük. Onların bir çox problemlərini öz imkanımız hesabına, imkanımız qədər yaxından köməklikləri göstərmişik. Bugün sizlərlə birgə olmağımızın əsas səbəbi, demək, bizim Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə qrant layihəsinə qalib olmuşuq və həmin qrant layihəsi dünyanın təhsil sahəsində innovativ effektiv hesab edilən rəqəmsal hekayə danışma texnologiyasının müəllimlərə, təhsil müəssisələrinin işçilərinə öyrədilməsi adlı təlimin keçirilməsindən ibarətdir. Təlimin məqsədi deməli, ali orta təhsil müəssisələrində yeni yenilik yaratmaq, yeniliyin öyrədilməsi və bu peşəyə yiyələnənlərlə birlikdə, mükəmməl öyrənənlərlə birlikdə yeni mərkəzlərin formalaşması və yaranmasından ibarətdir.
Teşekkür ederim. Təlimizə başlamazdan əvvəl mən istəyərdim ki torpaqlarımızın işğaldan azad olunması uğrunda canlarını fəda vermiş şəhidlərimizin əziz xatirəsini xahiş edirəm. Bir dəqiqəlik əbsdə yad edin. Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizə can sağlığı arzulayım. Təşəkkür edirəm. İndi isə sözü təlimçimiz, beynəlxalq bir çox sertifikatların sahibi Etiram Məhmədova veririk. Buyurun Etiram mənim. Hoş geldin, həm sizi salamlayıram. Mən Məhmədov Etiram. Uzun müddət Kompüter müasir texnologiyalar sahəsində çalışmışam və ondan əvvəl bir müddət hüquq mühafizə orqanında işləmişəm və bugünkü bizim əsas təlimimiz dünya təhsil sahəsində innovativ texnologiyaların tətbiqi və bunun içində ən güclü alətlərdən birisi olan rəqəmsal hekayə danışma texnologiyasını öyrənəcəyik. Və bu həm rəqəmsal hekayə, dünyada son rəqəmsallaşma prosesi gedir. Çox sürətli şəkildə və pandemiya bu prosesi daha da sürətləndirdi və rəqəmsallaşma prosesi bütün dünyada və o cümlədən Azərbaycanda da daha da sürətlə getməyə başladı. Və bununla bağlı ən güclü təhsil edən bir sahələrdən birisi təhsil oldu. Çünki təhsil dayandı, tələbələr, şagirdlər, dərslərə, müəssisələrə gələ bilmədilər və təhsildən geri qaldılar. Və bu məsələlərlə bağlı bütün dünyada tədricən rəqəmsallaşma prosesi başladı və sürətləndi. Bunlardan içində ən birisi rəqəmsal hekayə danışmadır. Mən özüm hal-hazırda Bakı Əmək Mərkəzi Makerspace innovativ mərkəzlər həmin oranın təlimçisiyəm və eyni zamanda orada uzun müddət qarşılarla işləmişəm. Makerspace ümumiyyətlə bütün dünyada innovasiyaların təhsilə və bütün sahələrə olduğu kimi innovasiyaların yeridilməsi, gətirilməsi. Və bu əsas istiqamətlər müasir təhsil sistemində rəqəmsal hekayə danışma hesab etmək olar, virtual eyləklər, onların tətbiqi, sonra 3D texnologiyalar, 3D printerlər, dərinlik çoxluğunu təşkil edirsiniz və təhsildə robotların istifadəsi, robotics adlandırılan. Bu, Makerspace və innovativ təhsillər gətirilən sahələrindən ən əsaslarından birisidir. Bu, nə üçün olur? Çünki ümumiyyətlə dünyada tam dünya sistemi transformasiya olunur. O pandemiya, müharibələr, ona qabaqki digər proseslər bunu gətirib çıxardıqdır, bu arada gedirdi. Yəni biz də buna geri qalmamaqdan burada bizim təhsilin işi də rahat geçsin deyə bu sistemi başqa artıq tətbiq edir. Və eynisi ilə belə gənclər arasında bütün dünyada ABŞ-da başladı, Yapon, ABŞ, Avropa, Avstraliya və digər Türkiyənin özündə gənclər mərkəzi olduğu kimi də eyni zamanda kitabxanalar, təhsil müəssisələri, böyük universitetlərdə belə adlandırılan, Makerspace inovlar adlandırılan, bir formlar adlandırılan bir mərkəzlər açılır. Həmin mərkəzlərin fəaliyyəti nədir? Asanlıqla tələbələr, şagirdlərin təhsil olan marağı daha da gücləndirmək, onları təhsilə cəlb etmək və asan üsulla və sərbəst üsulla şagirdlərə, tələbələrə hər hansı bir fəni öyrətmək, yenilmək. Eynisi də Makerspace-in əsas funksiyalarından birisi odur ki, fərz edək, burada bir Makerspace-dir, böyük qabalarlıqlarımız var bizim. Şagirdləri sahədə təhsil alan, ali təhsil prosesinin tələbələri, o cümlədən orta məktəb təhsil şagirdləri bu mərkənin məkanları və məkanlar gəlirlər. Orada deyil, məsələn, yaxşı kompüter sahəsində başa çıxır, digərisi dizayn edir, digərisi mexanizasiya sahəsini büyüdürlər və digəri adi maddə edilərini eləyirlər. Və burada özlərin bir qərar tapırlar və bir komanda formalaşaraq, burada özlərin bir komanda formalaşaraq, hər hansı bir layihəni, real nəticə yönəlmiş bir layihə üzərində işləyirlər, real biliyə yönəlmiş bir fəaliyyətlə məşğul olurlar. Yəni ki, dünya çox istifadə edərək hekayələrin hazırlanması. Hekayələrin hazırlanması deyəndə biz nəyə başlayırıq? Çünki yəni bu hekayə artıq həm adi
heykel ola bilər, həm təhsillə bağlı heykel ola bilər. Bunun sahəsi, rəqəmsal kəyədaşma sahəsi bütün sahələrə tətbiq oldu. Bütün sahələr diplomasiya, kitabxanalar, gənclər mərkəzi, ali təhsil müəssisələri və orta təhsil müəssisələri. Bu artıq bu Make Space-in bir aləti olaraq bütün dünyada yayılır. Yəni bizləri el, texnologiya, mühəndislik və riyaziyyatın birliyi. Bəlkə qeyd etdiyim ki, o Make Space sahəsi olur. Burada müxtəlif avadanlıqlar olur və hər bir sahəyə aid olan bir gənc müasir bir tələbə və yaxud gələb orada özünü tapa bilir. Və ikinci istiqaməti şərti olaraq aftlarla bir əşrifli olur ki, əsrin bacarıqları hesab olunmuşdur, rəsmi olaraq qəbul olunmuşdur. Vizual dediniz. Bacarıqlar anlaşılmaz. Məsələn, biz orada kesin nümayələri yoxdur. Məsbu postudur. Gördük bir əsrəyi. Çünki burada kesin rəhəm. Oxuya bilirik. Otağa girəndə biz artıq otağına girmişik. Və bu qədər nədir və hansı fəaliyyətlə məşğul olunur. Və oxumaq bacarıqlar. Vizual şəkillərdə, olan bizim naxışlardan, adi naxışlar olaraq. Deməli, bunları hamısı birləşdirərək, adi mənim. Mövzu bir dənə, məsələn, bir mövzuya aid Bakı tarixlə bağlı, Azərbaycan Bakı Zəfər tarixi. Tarix kitablarında bu yazılır, əlindən sonra yazılacaq da və göstərir bu mövzuya aid biz bir şart hazırlayırıq. Biz necə buna gəldik? Ulu Orta hakimiyyətinə gəldi, başlayan yoldan və Azərbaycana böyük dəyişiklər oldu, Azərbaycan inkişaf elədi, oğlu bizim Ali Başkanlığı Cənab Prezident gəldi və böyük yeniliklər gətirdi və inkişaf etdirdi və artıq gənclər formalaşdı, vətənpərvərlik hisslərinə və artıq biz gəldik bələdiyyə. Və o, bu mətn, sadə bir mətn mənbidir. İndi bu mətnin arxasında bir vizual şəkillər ediləcək. Bizi işləndirəndi şəkil və arxada background fonda o option, yəni elə də vacib edəm, amma yaxşı olar ki, həzin gedən bir musiqi. Əksər baxdığınız şəkillər yadınızda qalırsınız. Adi deyilən səs, səslə bağlı, ola bilsin ki, mənim səsim kəbirici deyil. Ola bilsin ki, digər baxan səmələrin səsim kəbirici deyil. Ola bilsin ki, kimsənin qabiliyyəti yüksəkdir, kimsənin qabiliyyəti zarifdir. O, mən artıq vizual sizə köməkdə gəlir. Mənim, bakı, nit qabiliyyəti zəhər olduqsa da mənim uzun illər şəkil formalaşacaq, zəhmət olmasınacaq. Bəli, və vizual yaddaş bu şəkildə 60 min dəfə daha tez beynində yazılır. Çünki insan beyni bir mümkündən ən, belə deyək də, maraqlı bir insan bütün vaxt beynlər yazı gəlmir. Gönlə demək, bütün dünyalar əgər kompleks hesabı deyilməsə, onların transistorlarını hesablamaq gücləndirilsə, bir dənə tək tanrı yaraqda insanın beynlər yazı gəlmir. Yəni bu boyda inkişafın qalılarında mümkün deyil. Bu daha da maraqlı olmalıdır. Şagirdlərin də öz səsləri artıq auditoriya eşidir. Və bir-birin arasında eşidir. Baxsın ki, əvvələk onu ilə mənim sənlə təhsil mövzusunu və olunmaz. Müxtəlif öyrənmiş üslublarına müraciət. Müxtəlif öyrənmiş üslublar, yəni ki, deyilmiz nəyə başlaşıq? Məsələn, tək auditoriya şəraitində yox, tək əzbərləmək və yox, yazıb bulmaq yox, digər kreativ yanaşmaq. Şəkillərin axtarılması, səsin yazılması, musiqinin seçilməsi və hamısı çəkilməyici bir yeni alət. Bir nəfər musiqi seçir, bir nəfər vətlə hazırlaşır, bir nəfər isə başqa bir fəaliyyətlə məşğul olur. Bunun texnoloji bacarıqlarına bir dil proqramı içində başqa birləşdirilərdir. Tamam başqanı bacarıq hazırlaşır. Məsələn, məlumlar eyni zamanda bir kolleksiyyədə olaraq 4-5 məlum birləşir, bu şəkər hansı bir mən əvvəldən dağılmaq maddəsini bu qurmanlar öyrənməlisiniz və üçüncü sözünü var ki, yazıq olmaqsınız. Öz səsinizin gücü olur. İndi mən bu mövzəyə aid rəmsətli bir sizlə olsa da mən Azərbaycanla tərcümə edəcəm özüm. Amma yazı qabiliyyətinin, nit qabiliyyətinin tənsi qabiliyyəsi və inşaat. Nit qabiliyyəti, küzüşü söz mənim mətnin özü. Hər hansı bir mətn, böyük gündə sabaha sizlərin təhsilə aid və ya təlimə aid hər hansı bir mövzuya dair ki, biz sonda artıq 5-ci gün həmən orada bir çarxı hər biriniz təhdil verək hazırlayaq. Ağırlı zəhvə dayanmaq, bunu orada istədiyiniz mövzu seçin. O da sadəcə olaraq şərqli olaraq biz baxacaq. Az sayıdır. İqtisadi kibirlik. Aa, şükür edəmiş. Məsələn, iqtisadi kibirlik üzrə Zilin Universiteti Almanya'dan
dostlar orada məhz bu işlə məşğul olur. Ona dair bir video çağır. Rəqamsız hekayə danışmaq eşitmişsiniz siz bir dəcə storytelling. Çox güzel. Ona dair biz təlim edik. Bəs təlimin sonunda bir video çağır hazırlanacaq. Siz çay içirsiniz, kofi içirsiniz. Çay. Gəl. Güzel. Bu sayfa var. Avuşun bir sayfada. Parler.com. Bunu ben size tam göndereceğim. Burada olacak bize. WhatsApp grubuna göndereceğim. Burada siz öz bazarlıklarınızı satabilirsiniz. Rəqəmsal bazarlıklarınızı satabilirsiniz. Eynisi de bu rəqəmsal storyların siz yaxşı mühendisləndiyiniz zaman həmin o bacarıqlar online siz, məsələn, xanım deyə gözəl bir prezentasiya proqramı yerirəm. Bu saytdan kimi mövzunuz biraz ingilis dilidir, biraz basic ingilis dil olmalıdır. Amma Google Translate-də mənə istifadə edib, anlaya biləcəksiniz sizinlərə. Burada belə yaxudsuzluq, öz bacarıqlarınızı bir mütəxəssis olaraq sata bilərsiniz. Mənim orada profilim var. Yəni orada həm məsələn kimsə web proqramlaşdırmaqla məşğuldur, kimsə partiyada bilir, kimsə animasiya ucaldır, kimsə sadə blokda proqramçısı. Çap edər qabiliyyəti yaxşıdır, PDF cəhətlər bacarıqlarım. Mən Adobe Premiere Pro-da video editing edə bilərəm. Mən foto editing